Dövlət büdcəsi haqqında qanun layihəsinin müzakirəsi zamanı Maliyyə Naziri Samir Şərifov bir sıra vacib məqamlara toxundu. Bildirdi ki, Maliyyə Nazirliyi qarşısında vəzifə qoyulub ki, dövlət borcu ümumdaxili məhsulun 10% həcmini indirilsin. Bu istiqamətdə işlər davam etdirilir. 2018-ci ildə dövlət borcu barədə strategiya qəbul edilib. Cari ildə bu strategiyanın yeniləməsi nəzərdə tutulur. Qeyd olunub ki, hökumət qeyri-neft sektorunun inkişafında maraqlıdır. İqlim dəyişikliyi səbəbindən istixana qazlarının məhdudlaşdırılması neft və qaz hasil edən ölkələr üçün olduqca ciddi çağırışlar yaradır. Odur ki, dünyada neftə olan ehtiyacın azalacağı istisna edilmir. Bu, Azərbaycan iqtisadiyyatına da təsirsiz ötüşməyəcək. Bu amillər nəzərə alınaraq sosial-iqtisadi inkişaf strategiyası hazırlanıb. Sənəd artıq hazırlanıb və dövlət başçısına təqdim olunub və bu sənədin böyük əhəmiyyətini nəzərə alaraq gözlənilir ki, cənab prezident tərəfindən bu sənəd baxıldıqdan sonra, təsdiq edildikdən sonra 2022-ci ilin dövlət büdcəsi layihəsinə və orta müddətli dövr üzrə əsas icmal büdcənin parametrlərinə və ümumiyyətlə büdcə vergi siyasətində müəyyən dəyişikliklər edilə bilər. Dövlət neft fondundan gələn il dövlət büdcəsinə 12 milyard 710 milyon manat transfer nəzərdə tutulub. Maliyyə Naziri Samir Şərifov bildirdi ki, bu il dövlət büdcəsinə Dövlət Vergi Xidməti, Dövlət Gömrük Komitəsi və digər mənbələrdən proqnozlaşdırılanlardan 1,5 milyard manat artıq vəsait daxil olması gözlənilir. İclasda Hesablama Palatasının sədri Vüqar Gülməmmədov isə palatanın rəyini təqdim etdi. Qeyd edilənlərlə yanaşı, bəzi sənədlərin məlumatlıq səviyyəsi yüksəldilməsi imkanlarında mövcud olması qənaətindəyik. Eyni zamanda diqqətə çatdırmaq istərdim ki, bəzi göstəricilərin vəkillərlə müqayisədə çeşidinin azalması bir sıra istiqamətlər üzrə təhlillərin həyata keçirilməsinə, davranış dinamikalarının uyğunluğunun qiymətləndirilməsinə də tam şərait yaratmamışdır. Dövlət maliyyəsinin idarə edilməsində şəffaflığın və hesabatlığın artırılmasının büdcə vergi siyasətinin əsas istiqamətlərindən biri kimi müəyyən edildiyini diqqətə alaraq, həmin istiqamət üzrə vacib addımların ilkin olaraq büdcə qanunvericiliyinin təkmilləşməsindən keçdiyini vurğulamalıyıq. Büdcə layihəsi ilə bağlı millət vəkilləri də təkliflər səsləndirdilər. Müzakirələrdən sonra qanun layihəsi parlamentin plenar icrasına tövsiyə olundu. Sədaqət Süleyman, Elçin Tağıyev, Xəbərlər.